Hə, Nazlı, dünən sənə zəng eləyə bilmədim, e? İşıqlarımı sönmüşdü. Ağız yox, gör nə fikirləşir. Qonşularda da yox idi. Hə, yaxşı danış görüm sən necəsən? İşin gücün necədir? Dərslərin? Hə, yemeyi içməyə bax, ha. Yaxşı? Hə, sənə qurban. Hələlik, hələlik. Yaxşı, yaxşı. Balamın səsi də dəyişib. Allah yeganə kömək olsun. Yaxşı ki, bu işi tapdı uşaq üçün. Sağ olsun. Ha, üzün gülür, deyəsən işin düzəlib. İşıqlar da yanır, hə? Apardın işıq pulunu verdin? Hə, ödədim. Pardon? Ödədim də pulu, necə yəni hardan? Pulun var idi ki. Varım idi. Hardan? Ay, valla, narahat olma, borc eləyib eləməmişəm. Varım idi, da ödədim də. Nədə, xəzinə taparsan, birdən xəbərimiz olmasa. Sən tələsmə, tələsmə. Birazdan sərin ərin o xəzinəni də tapacaq. Bax, onda görəcəksən ki, analar necə balalar doğubdur. Az qalıb, tələsmə. Tək. Çıx otaqdan. Qumru, sənə görə çox pis olmuşam. Mənə görə pis olmuşam? Hə. Bizim münasibətimizin heç uşağa aidiyyatı yoxdur axı. Sən məni öldürmək istəyən adam deyildin. Qumru, inan peşman olmuşam. Səhvdir, eləmişdim, hə. Amma sən nə olar, sən pis olma. Uşağa görə hər şey olacaq, hər şey qarşıda da hələ qabaqda. Mənim uşağım ölüb. Sən mənə deyirsən ki, pis olma. Qumru! Sənin kimi adamlar Qumru. Yaşayır, amma mənim uşağım ölür. Qumru, neyini sənsən? Boğuluram axı mən. Öl! Köməliyin! Qumru! Qumru, neyini sən? Bıraq mənə! Dayan! Bıraq mənə! Dayan! Bıraq mənə! Qumru! Sən niyə buradasın ki? Mən gəlmişdim ona, mən danışmağa gəlmişdim. Geç görüm, çıx odaqdan. Danışmağa gəl. Dərdinə başa düşürük. Amma özünə gəl. Gəlmirəm. Qumru, başa düş. Kimizə də belə əzab verirsən. Qumru, düz deyirlər qız. Belə olmaz axı. Düz deyirsiniz. Belə olmaz. Sən mənə söz verdin, amma sözünün üstündə durmadın. Elə ona görə də mən ayrılıram. Danışırsan. İndi əsəbisən. Əl çək məndən. Əsəbi zad deyiləm mən. Yaxşı da bir səhv eləmişəm. Mən səni düşünüb eləmişəm. Məni düşünməmisən. Məni düşünsəydin o uşağa heç nə eləməzdin. Sən öləydin. Kaş göləydim. Amma belə olmaz. Qumru. Qızım, sən düz eləmirsən. Gülsüm xanım, bu saat ən düzünü eləyirəm. Ata, mənə xahiş edirəm, çıxardınız. Hə, çox xahiş edirəm.
Qumru səni boğurdu, hə? Hə, boğurdu. Hə, özü heç nə eləmədən? Valla heç nə eləməmişəm mən. Mən getmişdim o baş sağlığı verməyə. O da başladı üstümə cumdu. Elə bir ki, dəli idi. Başladı boğmağa. Günəş, sən özün bilirsən ki, Qumru indi nə haltadır. Münasibətləriniz də heç də yaxşı deyil. Sən də durub gedirsən onun otağına. Uğur, mən sənə deyirəm ki, Qumru başladı məni boğmağa. Sənsə mənə gör nələr deyirsən. İndi nəyini inanım sənə? Yox, inanma. Niyə inanırsan ki? Ged ona buna inan, amma mənə inanma. Özün də bilirsən ki... Hə, bilirəm, yaxşı bilirəm. İndi ömür boyu elədiklərimi gəlib mənim üzümə vuracaqsan, hə? Keç otur, su gətir. İstəyirsən, çıxaq bir hava alaq. Özü bu qayğı keş kimi göstərmədə xahiş edirəm. Qumru, olan oldu, keçən keçdi. Bundan sonra heç nəyə geri qaytara bilməzsin. İstəyirsən, mən hər şeyi unudum. Səni qınamayım. Hə? Bunu istəyirsən, görməyəcəksən. Elə bilirsən, asandı mənə. Hər dəfə sənə belə görəndə ürəyim partlayır. Mənə görə narahatsan, hə? Narahat olasan, bu qız niyə bu vəziyyətdədir? Niyə belədir? Başa düşürəm sən, çətindir. Ona görə də deyirəm ki, bu vəziyyətini ikimiz də bir yerdə çıxaq. Sən mənim ümidlərimi qırdın. Mən bu uşağı istəyirdim, çox istəyirdim. Bəlkə də uşaq hər şey dəyişəcəkdi, bəlkə məni də sağaldacaqdı. Amma sən hər şeyi məhv elədin. Mən bunu qəsdən eləmədim. Öz başına qərar verdin. Bəs mən itham elədim. Sən hər şeyə öz başına qərar verdin. Qumru, özün fikirləş. Mən hər şeyi fikirləşmişəm. Mən səndən ayrı yaşayacaq. Nə? Hə. Biz ayrı yaşamalıyıq. Mən səni hər gün evdə gördücə bir az da səbləşirəm, bir az da günahlandırıram. Bu daha yaxşıdır. Yaxşı ki, o işi tapdım. Həm yaxındır, həm də yeri yaxşıdır, rahatdır. Hə, indi yaydı, o qədər də iş yoxdur. Birazdan çətinləşəcək. Heç nə olmaz. Biraz işləyərəm, alışaram, öyrəşərəm, rahat olar. Amma bilirsən, düzünə qalsan, mən istəmirəm ki, sən orada işləyəsən. Gündə 1000 nəfər adam girir, çıxır ora. Necə yəni? Niyə qoymursun? Nə var ki burada? Oturaq acından ölə evdə, hə? İmkan ver də, bir balaca sakit oturaq. Mən hələ ki işləmirəm, ona görə də səbirsiz deyə bilmirəm. İşləyəndən sonra sən orada işləməyəcəksən. Nəyəcəyəm bəs, oturacaqam evdə? İşləyirsən, tap da tap iş, nə deyirəm ki? Tap, heç nə demirəm. Tələsmə. Dəvənin quyruğu yerə dəyəndə sən iş tapacaqsan. Tələsmə, mən o işi tapım, sən də bax. Mən heç olmasa maraqlanmışsam. Maraqlanmaqla maraqlanmışam, amma... Mənə aid iş yoxdur orada. Nə var, nəyə gülürsən? Heçinə, gülməli danışsan, sən üçün bir kabinet hazırlayırlar. Özü də ayda 3000 manat maaş. Sən də əlinə tutub deyirlər ki, Eldar mənim, keçin oturun kresloda. Çox gülməli, hə? Eyv yoxdur, mən o işi tapım. Sən də bax. Bax, onda mən sən kimi. Onda güləcəm belə. Ebi yox, ebi. Sən o işi tap. Sonra mən nə qədər gülürsən, gül. Tələsmə, tələsmə. Az qalıb. Tapacam. Tək. Tək. Qumru! Dayan görün, qızım. Hara gedirsən? Ha? Biz danışmışıq hər şeyi. Mənim getməyim daha yaxşıdır. Sağ olun. Agil dayım. Bağışlayın beni.
bağışlamıram. Mən sizi xoşbaxt görmək istəyirdim. Amma indiki halınıza baxın. Heç nə eləyə bilmərəm, belə alındı. Bağışlayın mənə. Bir şey ilə. Mən gedib onu qaytaracağım. Neymişsən sənə? Nə qərar vermişsən sən? Niyə qoydun geçsin, ha? Niyə? Qoy geçsin. Onların günahkar bilir. İndi onu fikrindən döndərmək olmayacaq. Gedirsən, ha? Gülsüm xanım, xahiş edirəm. Mən Ziya ilə də razılaşdım. O yazıq Ziya. Sən yaşamağın üçün nə lazımdırsa hamısını elədi. Bilirəm, başa düşürəm. O hər şey eləyib. Yaxşı bilirsən, başa düşürsən. Bəs niyə gedirsən? Alınmır içimdə. Onunla yaşaya bilmirəm. Alınmır da məndə. Qızım, inşallah. Malcalarsan, sağalarsan, yen uşağın olacaq. Bəs yenə mənim güvənim olacaq. Olmayacaq. Mən biraz uzaq qalsam yaxşıdır. Uzaqlaşım, sakitləşim. İnşallah yaxşı olaram. Xahiş edirəm. Sağ olun. Nə olar, ay Allah. Mənim də bir gün üzüm gülsün də, ha? Gülsüm, gülsün. Ata, xahiş edirəm. Mənə xahiş eləmək lazım deyil. Get qızı qaytar. Ha, necə qaytarım? Qız qayıtmaq istəyir ki, başa düşür ki məni. Necə yəni, necə? Sən onun yaxşılığı üçün eləmişsən də. Nə olsun ki, yaxşılığı üçün eləmişəm? Deyirəm ki, başa düşmür. Hər dəfə mən nə indirəm, lap pis olur. Neynədim ki mən ona? Nə pis elədim? Budur əvəzi. Yaxşı, yaxşı. Sakit ol, görək neyə. Mən axı onu qoruyurdum. Dedim ki, sakit ol. Nə oldu, getdi? Getdi. Heç mən də qaytara bilmədim. Flora. Heç şeyli keçər. Dərman suyu nə gətirim? İçmişəm. İndi keçər. Peki, həkim çağıraq? Yox, belə olmağı normaldır. Keçəcək indi. Aqil gəlmişdi, danışdım ondan. Balını tapşırdım ona. Birdən mənə nəsə olsa sən də bil vəziyyəti. Birdən qala bilməsə, öyrəşə bilməsə? Öyrəşər. Zamanla öyrəşər. Niyə belə eləyirsən? Balını istəyir axı müalicə eləyəsən. Ay, mən özüm tərəddüdliyəm. Həm də həkim dedi, hər an hər şey ola bilər. Mənlə də qala bilərdi, bana. Niyə Agilgili göndərirsən ki? Yeganə, sən cavan qızsan. Sən öz həyatın var. Ailə qurmalısan. Bana sənlə qala bilməz. Başa düşə bilmirəm də. Elə bir ki,
Qəbul eləmsən də artıq. Ölməyibə. Belə deyildin axı sən, Flora. Boş-boş ümid eləməkdənsə, vəziyyətlə barışmaq ən yaxşı çıxış yoludur. Lazım deyildi onda alıcı getmək. Heç olmasa sən gedirdin evə qədər ötürəydin onu. Necə ötürüm? İmkan verdi ki, istəmir məni görmək. İkinizə də sakitləşmək lazımdır. Sakitləşin. Biraz da bir-birinizdən aralı dursanız lap yaxşı olacaq. Gülsüm xanım düz deyir. Az qala əsəbini məndən çıxırdı. Belə şey olar. Günəş! İndi bu dəqiqə sənin fikrin vacibdir də, hə? Sən get gör, Kamal nə yiyir. Keç görüm. Sizdən çox xahiş edirəm. Xahiş edirəm, çıxın otaqdan. Tək qalmaq istəyirəm. Yaxşı, sakitləş olun. Uğur, heç nə danışmaq istəmirəm. Danışma. Deyirəm, gedək biraz içək. Sən get. Mən o halda deyiləm. Ona görə də deyirəm ki, gedək içək. Sən başa düşmürsən? Dünən sən içdin, bugün də mən içmək istəyirəm. İstəməzsən, içməzsən. Qumru gedib evdən. Sən mənə gör, nə təklif edirsən? Hə də, nə deyirəm ki? Deyirəm, sən də biraz hava al da. Uğur, bəsdir, nə istəsən mənlə? Ay, sağ ol. Deyirəm, gedək. Biraz başın açılsın. Qumru sakitləşmək üçün gedib, Ziya. Sənə də sakitləşmək lazımdır. Belə evdə oturmaqla özünü ancaq üzürsən. Çətin olacaq. Amma sakitləşdirmək lazımdır. Gülsüm xala, indi necə olacaq? Nə necə olacaq? Qumrunu deyirəm də. Qayıtmayacaq elə. Sən güya indi pis olmasan da onun getməyinə, hə? Niyə elə danışırsınız axı? Qumru ilə bizim problemimiz əvvəl olur. Günəş. Bax, sən ona nə demişdin ki, o səni boğurdu. Yenə mənə inanmırsınız, hə? Heç nə deməmişəm. Yanına getmişdim, o da uşağa görə pis idi. Görəsən, sən yenə oyun oynayırsan, yoxsa... Mən niyə oyun oynamalıyam axı? Dedim axı, problemimiz əvvəl olub, indi yoxdur. Ortada uşaq söhbəti var, hə? Adam heç düşməninə də belə şey arzulamaz. Bəlkə mən gedim onun yanına. Yox, qızım, yox. Yox, lazım döyür. Nə ona zəng elə, nə də yanına git. Yaxşı, qızım. Sən gid öz işlərindən məşğul ol. Get, get. Yox, get. Çox pis oldum. Hə, Nazlı, maaş veriblər. Nə yaxşı. Hə, qızım, xərclə özün üçün. A, yox, yox, yox. Biz pulu nə inirik ki? Al özün üçün nə istəyirsən. Yox, çox sağ ol, ay qızım. Sağ ol. Nazlı deyir. Hə. Deyir ki, maaş alıb. Bu yeməyin ki, yatmağını şirkət ödəyir. O maaşımdan da biraz sizə göndərmək istəyirəm. Halaldır mənim qızıma. Hə. Yaxşı olanda sənin qızın olur. Ya, inşallah Nazlı çox qabaq gedəcək. İnşallah, inşallah. Amma o puldan biz xərcləməyəcəyik. Saxlayacağım qızım üçün.
Sən də məndən borcunuz açan pul istəmə, yaxşı? Heç qəribə adamsan, ey. Səndən indi pul istəyən oldu. Yox da, mən deyirəm də səni, səni tanımıram. Quyruğun qapı dalında qalanda deyəcəksən ki, bəs pulu gətir. Mən də deyirəm, yox. Sən imkan verəcəksən ki, evdə rahat nəfəs alaq. Akşi, mən də deyirəm ki, qızın puluna göz dikmə, verən deyiləm. Ay, bala, kimdir səndən pul istəyən axı? Hər şey yaxşı olacaq. Heç nə yaxşı olmayacaq. Qızların əksəriyyəti eynidir. Səhv edirsən. Qumru başqadır. O mənada demirəm. Yəni, xırda problemləri elə böyüdürlər ki, Amma mütləq qayıdacaq. Qumru qayıdacaq. Həm də sən demiş, Qumru özgəsi deyil ki. Alo. Yox, işim var. Haradasız ki? Yaxşı. Dedim, yaxşı da yaxşı. Oldu. Nə olub? Dostum da deyir, gəl. Getməyirsən, get də. Mən də bir yer var, ora dəyəcəm. Amma çox içmə. Burada içdim bəsdir. Gedib onlarla da içmə. Ailəvin qədrin bil. Yastığı çayı verim sana. Hem de biraz sakinleşersen. Buyur. Bir iştahım yoktu. Ziya'ya göre narahat sana. Bilmirəm, bunların axırı necə olacaq. Qumrun da başa düşmüyorlar. Cavan yaşında o boyda xəstəliklə mübarizə aparır. Bir tərəfdən də hamiləlik. Ziya həmişə Qumrunun yanında ol. Həmişə ona dəstək ol. Gələk Qumru belə eləməyəydi. Mən Qumrunu da başa düşürəm. Amma hər xırda şeyə görə ailə dağıtmaq düzgün deyil, bax. Uşaq döyür də Qumru. Hər şeydə yaxşı başa düşür. İndi məncə biraz tək qalsın, hər şey başa düşəcək. Bir tərəfdən də fikirləşirəm ki, çətin həyat yaşayırlar da. Biraz bərkiyərlər, biraz çəkişərlər, nə bilim. Bir tərəfdən də qorxuram. Nədən qorxursan? Qorxursan ki, çətinlikləri görüb hərə bir tərəfə qaçaram. Bax, ona görə də bilmirəm nə məsləhət verim. Bilmirəm nə deyim ki, düz olsun. Bilirsən, nə var? Qoy Qumru biraz tək qalsın, sakit qalsın. Özün biraz toplasın. Görərsən, hər şey yaxşı olacaq.
Olsun, olsun. Bəlkə belə olmağa yaxşıdır. Biraz özlərini toplayarlar. Həm də onlar bir-birlərini çox sevirlər. Elə o sevgilər də onları hər şeydən xilas eləyəcək, görərsən. Ümid eləyək. Ümid eləyək ki, bax, elə o sevgiyə görə hər şey yaxşı olacaq. İstəyirsən mürəbbə verim sənə? Yaxşı, yaxşı, var da. Yaxşı. İşdən gəlmisən? Hə, bayaqdan. Necə keçdi iş günün? Yaxşıdır, qaydasındadır hər şey. Uğur kömək eləyir sənə. Hə, yox, sağ olsun. Xeyli kömək eləyib. Yaxşı oğlandı. Yaxşı kömək eləyir. Sən neymişsən? Heç, həkimə yazdım, o analizləri göndərdim. Rəngdə cavab verdim. Nə deyir? Deyir, müalicəni boynumuza götürürük. Yəni, qarantiya verirlər ki, sağlayacaq. Yox, əslində elə bir şey demədi. De, gətirin, müayənələrdən keçək, sonra biləcək. Əsas qalır anamı dilə tutmaq. Ay, tutmaq olur ki, dilə. Deyəcə istəmirəm. Mən də bilmirəm, bilmirəm, neyiniyim. Mən də bayaq danışdım. Deyir, son günlərimi xəstəxanada keçirmək istəmirəm. Mən neyiniyim, bu anamla nə? Bilirəm. Aqilə deyək, dilə tutsun da. Nə bilim? Bilmirəm axı, xeyri olar ya, yox. Mən bəlkə oldu, sınayaq da, yox. Nə bilim? Cavab vermir, ha? Yox. Bu da cavab vermiş. Gör, saat neçədir. Hələ də bunlardan xəbər yox. Mən də çox narahatam. Deyə deyəsən, gəldilər. Çox şükür. Başarınız xeyir. Ziya hanımız. Ziya məndən deyil. Nə ziyanı səndən deyil? Bir yerdə çıxmadınız siz? Hə, oturduq, biraz işləyik sonra. Ona dostlarından zəng gəldi, o da getdi onların yanına. Gecə vaxtı onu tək qoydun? Özün də çıxıb gəldin, hə? O dostlarının yanına getdi. Mənim orada nə işim var? Hansı kafe deyiniz? Evin aşağısında, burada. Amma onlar başqa yerdə idilər. Ziya getdi onların yanına. Məni bağışlayın, biraz başım ağrır. Gedim yatım. Getdin, gəl. Ziya, Ziya, məndi səni hardan tapın? Yaxşı, sakit ol. Uşaq deyir ki, yəkə kişidir. Yəni, belə vəziyyətdə gedib indik, içəcək orada, burada, dava salacaq. Gəl indi sonra bunun altından çıxın. Heç nə olmayacaq. Sən niyə pis şeylər fikirləşirsən ki? İnşallah, birazdan gəlib çıxır. Qoy, mən də sən geləyim. Keşkirəm, bəxtən neçə dəfə zəng eləyiblər. Nə olub ki? Nəsə olub ki, zəng eləyirlər? Petrini düzəldiblər. Deyirlər ki, gəl bax da, gəlin baxım. Yeganə, sənə bir söz demək istəyirəm. Nə, nəsə olub? Yox, heç nə olmayıb. Bir qərar qəbul eləmişəm. Nə? İstəyirəm, sən bu evdən gedəsən. Nə? Hə, düz eşitdin. İstəyirəm, mənim evimdən çıxasan.